Dünyada beynəlxalq hüququn norma və prinsipləri kobudcasına pozulur. Aparıcı beynəlxalq təşkilatların qərar və qətnamələrinə məhəl qoyulmurdu. Ermənistan isə bundan daha da azğınlaşırdı. Prezident İlham Əliyev çıxışlarında dəfələrlə beynəlxalq hüquq normalarının işləmədiyini bəyan edib. 30 il kağız üzərində qalan BMT Təhlükəsizlik Şurasının qəbul etdiyi qətnamələrin icrasını Azərbaycan öz üzərinə götürdü. Bu böyük məsuliyyət və güc tələb etsə də özümüz hərb və diplomatiya yolu ilə bölgədə yeni reallıqlar yaratmalıydıq. Belə də oldu. 44 günlük vətən müharibəsində həm illərlə işğalda qalan torpaqlarımıza sahib çıxdıq, həm də dərdimizə dərman ola bilməyən beynəlxalq təşkilatlara gücümüzü nümayiş etdirdik. Son illər ərzində aparıcı beynəlxalq təşkilatlar bizim mövqeyimizi dəstəkləyən qərar və qətnamələr qəbul etmişlər. Biz sübut etməliydik ki, beynəlxalq hüquq bizim tərəfimizdədir. Biz sübut etməliydik ki, Dağlı Qarabağ əzəli Azərbaycan torpağıdır. Aparıcı beynəlxalq təşkilatlar, BMT, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, hətta daima bizə qarşı ədalətsiz mövqe sərgiləyən Avropa Parlamenti, Avropa Şurası məcbur olub həqiqəti əks etdirən, bizim maraqlarımıza cavab verən qərar qətnamələr qəbul etmişdir. Onu da bildirməliyəm ki, müharibə dövründə bəzi ölkələr BMT Təhlükəsizlik Şurasının üzvləri bizim əleyhimizə BMT Təhlükəsizlik Şurasında bəzi təşəbbüslər irəli sürmüşdür. Və o təşəbbüslərin çox mənfi fəsadları ola bilərdi. Bu, bir də Azərbaycana qarşı ədalətsizliyin növbəti təzahürüydü. Kim bizi müdafiə etdi? BMT Təhlükəsizlik Şurasında təmsil olunan qoşulmama hərəkatına üzv ölkələr. Məhz onların səyi nəticəsində anti-Azərbaycan bəyanat qəbul edilmədi. Çünki biz buna diplomatiya, siyasi əlaqələr və iqtisadi imkanlar hesabına nail ola bildik. Bütün bunların fonunda beynəlxalq təşkilatların reallıqlarla barışmaqdan başqa çıxış yolu qalmadı. Artıq Azərbaycan dövləti Prezident İlham Əliyevin rəhbərliyi altında çox parlaq diplomatik iş aparılmasına nail oldu və ümumilikdə belə demək mümkünsə, diplomatik alanda qüvvələr balansı Azərbaycanın xeyrinə tam şəkildə dəyişmişdi. Yəni, Ermənistanın Azərbaycana hücumu və bundan sonra başlanan əks hücum əməliyyatları dönəmində də biz artıq bunun nəticəsini gördük. Beynəlxalq birlikdə bütün dövlətlər Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyirdilər. ATƏT-in sənədlərinə, Avropa Birliyinin sənədlərinə, Avropa Şurasının sənədlərinə və digər təsisatların sənədlərinə də baxsaq, bu zaman Azərbaycanın ərazi bütövlüyü bir mənalı şəkildə dəstəklənirdi. Amma söylemək lazımdır ki, bu asanlıqla, yəni əldə olunan bir nailiyyət deyil. Azərbaycan prezidenti elə bir an olmurdu ki, ilk olaraq Qarabağ münaqişəsinin həllini, vacibliyini və Ermənistanın qeyri-qanuni əməllərini, işğal faktını nəzərə çatdırması. Bütün ali tribunalardan Azərbaycanın problemi səsləndirilmişdi. Bir çox ölkələrlə qarşılıqlı maraqlar üzərində qurduğumuz münasibətlər gücümüzə güc qatdı. Qardaş ölkə Türkiyə başda olmaqla Pakistan və Əfqanistan, eyni zamanda İslam Əməkdaşlıq Təşkilatı, Qoşulmama Hərəkatı kimi digər beynəlxalq təşkilatlar müharibənin ilk saatlarından bizə dəstəyini göstərdilər. Ölkələrin bu dəstəyi bugün də işğaldan azad olunan Qarabağda quruculuq işlərinin aparılmasında özünü açıq şəkildə göstərir.